vuruşu ikinci hecaya düşən bax bu söz qaraldın sözü necə təhlil edilər sözün kökü qara qaradan qaralmaq qaralmaqdan qəraltmaq bu da ın qaraldın burada ın nə olacaq əmr şəxinin göstəricisi olacaq yəni şəxsi onuğdur və bu sözdə olacaq nə əmr şəxini tərkibdə isə iki leksik şəkilçi olacaq bəs nə zaman felin xəbər şəklində olar felin xəbər şəklində olması üçün gərək belə desən qaraldın, qara sözü gəcük, qaral leksik, qaraldın, yəni şurdu keçmiş zamanda ola. Vurğusu 3-cü hecada olarsa, olacaq xəbər şəklində, bir leksik, 2-ci hecada olarsa, olacaq nə əmr şəkli və 2 leksik şəkilçiyinin işlənmiş olacaq. Sadə söz nə vaxt olar? Heç vaxt olmaz.